Zakir Qaralov, Rüstəm Usubovun bandasının o vaxtı, indi deyirlər banda, biz isə o vaxt deyirdik ki, bandadır bu, mafiyadır, o cümlədən də Eldar Mahmudovun bandasıdır. Onlar özlərinin o cinayət əməllərini, korrupsiya sistemini, sxemini gizlətmək üçün beləcə işləri aparırdılar və güya ki, hakimiyyətə göstərmək istəyirdilər ki, güya biz hakimiyyəti qoruyuruq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Bugünkü qonağım isə Demokratiya və İnsan Hüquqları Resurs Mərkəzinin rəhbəri Əsəbəli Mustafayevdir. Əsəbəli müəllim, xoş gördük sizi. Xoş gördük. Əsəbəli müəllim, bildiyim qədər Avropa İnsan Hüquqları Məhkəməsi sizə və rəhbəri olduğunuz təşkilata görə oktyabrın 14-də Azərbaycanı 24.900 avro məbləğində cərmələyib. Sizin şikayətləriniz nədən ibarət idi və ölkədə şikayətlərinizi niyə təmin etmədilər? Demək, hamının yadındadır ki, 2014-cü ildə demək, QHT-lərə bağlı, QHT-lərə qarşı ölkədə total bir təqiblər başladı. O zamanki Baş Prokuror Zakir Qaralovun 22 aprel 2014-cü il tarixli qərarı ilə fakta görə, yəni QHT-lərə qarşı cinayət işi başladı 2 maddə ilə. Və bundan sonra bir çox QHT rəhbərləri həbs olundular. Beynəlxalq, o cümlədən Bakıda fəaliyyət göstərən bir sıra beynəlxalq təşkilatlara qarşı da cinayət işi başlandı və onlar ölkədən gedməyə məcbur oldular. Söhbət təkcə QHT-lərdə deyil, həm də ki, olanın rəhbərlərinə qarşı olan təqiblərdən gedir. Həmin dövrdə rəhbərlik elədiyim təşkilat əhaliyə pulsuz hüquqi yardım göstərilməsi ilə məşğul idi. O zaman biz daha çox ATƏT-in başı ofisi ilə işləyirdik və bir neçə də beynəlxalq təşkilatlarla, o cümlədən də Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti tərəfindən maliyyələşən NET təşkilatı ilə. Yəni, o həmin təşkilatlarla Azərbaycanda bir çox QHT-lər əməkdaşlıq edirdilər, onlardan qrantlar alırdılar, o cümlədən də biz. Və dediyim kimi təqiblər başladı və həmin dövrdə 2014-cü ilin may ayında rəhbərlik elədiyim İctimai Birliyin bank hesabına həbs qoyuldu, Beynəlxalq Bankda olan bank hesabına. Biz bundan şikayət elədik məhkəməyə. Və bizə onun əsaslarını, hüquqi əsaslarını göstərmədilər ki, nə üçün həbs qoyulub. Məhkəmə qərarında sadəcə göstərilirdi ki, demək, güya o netdən gələn pul, o cümlədən ATƏT-in baş ofisindən gələn pul, güya çirkli puldur, cinayət yolu ilə əldə olunmuş puldur. İlk növbədə onu qeyd edeyim ki, demək, Azərbaycan ATƏT-in üzvüdür. Və ATƏT-in də büdcəsi üz dövlətlərinin üzvülük haqqından formalaşır. O cümlədən də Azərbaycanın ödəyidir buradan. Yəni, əcəbli yondadır ki, Azərbaycan məhkəməsi Azərbaycanın pulunu, büdcə pulunu cinayət yolu ilə əldə olunmuş pul kimi qiymətləndirdi və bank hesabına həbs qoydu. Bəzi məhkəmə çəkişləmələrini dediyim kimi aparmağa başladıq. Və o zaman Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İstintaq İdarəsi tərəfindən təşkilatın sənədləri götürüldü. Bu, həm də ki, biraz şəxsi qisasçılıq da var idi bu İstintaq İdarəsi tərəfindən. Çünki mən orada vəkil kimi çox işlərdə iştirak eləmişəm. Həməşə də belə deyək də, biraz onlara əziyyət vermiş. Onlar da sevmirdilər. Onlar deyəndə kimi nəzərdə tutursunuz? İstintaq idarəsini nəzərdə tutun. Yəni, onlar istintaq idarəsi də bu imkandan istifadə elədi. Yəqin ola bilsin ki, heç yenə də mənə hətta tanımasaydılar da, ola bilsin ki, yəqin ki, həbs qoyacaqdılar bank hesabına. Və yoxlamalar başladı. Demək, İstintaq İdarəsi qrup təşkil elədi, öz müstəntiqlərindən ibarət, o cümlədən də Maliyyə Nazirliyinin, sonra Vergilər Nazirliyinin. Biz sübut edirdik, o dövrdə elə sübut edirdik ki,
Beləncik hərəkətlər, hüquq mühafizə orqanlarının bu hərəkətləri, sonra siyasi sifariş QHT-lərə qarşı birinci növbədə dövlətin imicinə böyük zərərdir. Birinci növbədə hakimiyyətin özünə nüfuzuna zərərdir. Çünki bütün digər dövlətləri, məsələn tutaq ki, ABŞ-ı, ya ATƏT üzv dövlətlərini, Avropa Şurasının üzv dövlətlərini bizim ölkəyə qarşı qoyur. Bax, onun məhsuludur bir gün biz görürük. O deyir ki, Avropa Şurası bizə ikili standartla yanaşır, Amerika bizə ikili standartla yanaşır. Əgər biz ATƏT-in pulunu cinayət yolu ilə əldə olunmuş pul kimi qiymətləndiriliksə, əlbəttə ATƏT-in üzv dövlətləri də bizə adekvat cavab verəcəklər. Nə isə, demək, bu vergi maliyyə heç nə tapmadılar. Demək, nöqsanlar tapmadılar. Götürdülər, bir dənə artıq tərtib elədilər ki, güya bizim aldığımız, təşkilatın aldığı 3-4 qrant Ədlər Nazirliyindən qeydiyyatdan keçmir. Yəni, belə bir qayda var ki, hansı təşkilat qrant alırsa, icra eləməmişdən qabaq bu barədə Ədlər Nazirliyinə məktub yazır və qeydiyyatdan keçirdir o qrantları. Ancaq bu ağ yalan idi. Çünki elə Ədlər Nazirliyinin öz saytında həmin qrantların qeydiyyatdan keçməsi haqqında qeydiyyat var idi. Mən də onun screenshotunu çıxarılıb istintaqa məhkəmələrə təqdim elədim ki, bunun baxın da saytda bu var. Sadəcə bildirdilər ki, bu umumi yanaşmadır, yəni hüquq müdafiə təşkilatlarına. Ona görə nəsə tərtib eləməli idilər. Məhkəmələr də buna baxmadı ki, belə bir pozuntu var. Götürdülər, demək ki, həmin qərarı həbs qoyulması haqqında banka hesabına qüvvədə saxladılar. Bir qədər sonra mən hər il Varşavaya gedirdim, mənə dəvət edirdilər, ATƏT-in sessiyalarına gedirdim, asambleyasına və iştirak edirdim orada. 14-cü ildə də getdim, onda elə açıq idi yolum. Və təqribən sentyabr ayı idi. Qaydanda sonra mənim ölkədən çıxışıma qadağa qoyuldu. Bunu bildirməmişdilər. Mən növbəti dəfə, mən bilən elə oktyabr idi, xaricə getməli idim. Və aeroportda məlum oldu ki, demək, mənim ölkədən çıxışıma qadağa qoyuldu. Eyni zamanda həmin vaxtı demək, Avropa Məhkəməsi mənim bank hesabıma, şəxsi bank hesabıma 850 avro pul köçürmüşdü. Bu, pulsuz hüquqi yardıma görədir. Bu, demək, bir nə tər ki, bizdə vəkillərə pulsuz, təyinatla pulsuz hüquqi yardıma görə pul ödəyirlər. Avropa Məhkəməsinin də praktikasında belə bir şey var. Məsələn, ərzətçinin imkanı yoxdursa vəkil pulu ödəməyə, Avropa Məhkəməsində hüquqlar müdafiəsi üçün o arayış gətirir, məsələn, ya qazancının az olması, ya heç işləməməsi, ya təqaüddə olması barədə ailə təşkilatı haqqında arayış gətirir. Mən deklarasiya tərtib edib, göndərirəm Avropa Məhkəməsinə. Avropa Məhkəməsi də lazım biləndə götürür o 850 evranı ayırır ki, sən buna göstər hüquqi yardımı davam elətdir. Sonradan o vəkildən o pul tutulur. Yəni ona hüquqi yardım üçün pul ayrılanda Avropa Məhkəməsinin qərarına o pul təzədən tutulur onunla. Demək, çox əcaib bir qərar verdi Milli Məhkəmələr. Göstərdilər, qərarda birbaşa göstərilib ki, bu yəqin ki, Avropa Məhkəməsinin tarixində yeganə belə bir faktdır, məhkəmə qərarıdır. Orada göstərilib ki, Mustafa Əvəsabinin banka hesabına Avropa Məhkəməsindən 850 euro pul köçürür. Bu pul cinayət yolu ilə əldə olunmuş puldur, çirkili puldur. Ona görə də blok olmalıdır, üzərinə həbs qoyulmalıdır. Təsəvvür edirsiniz, Avropa Məhkəməsinin pulu çirkili puldur. Yenə qayıdıram, bayaq dediyim kimi, demək, Avropa Məhkəməsinin özünün pulu yoxdur. O, qazansız təşkilatdır, bütün məhkəmələr olduğu kimi. O, maliyyələşir Avropa Şurası tərəfindən. Avropa Şurasının 47 üzvü var, o cümlədən Azərbaycan. Avropa Şurasının da büdcəsi Azərbaycan və digər 46 ölkə tərəfindən formalaşdırılır.
Demək, bununla, bu qərarla demək, Azərbaycanın dövlət büdcəsi şübhə altına alınır, qanuna uyğunluğu. Mən məhkəmələrdə nə qədər izah eləmək istədim, bunu da izah eləyə bilmədim. Hərçənd ki, yəqin ki, başa düşürdülər. Sadəcə, Zakir Qaralov, Rüstəm Musubovun bandasının o vaxtı, indi deyirlər banda, biz isə o vaxtı deyirdik ki, bandadır bu, mafiyadır. O cümlədən də Eldar Mahmudovun bandasıdır. Onlar özlərinin o cinayət əməllərini, korrupsiya sistemini, sxemini gizlətmək üçün beləcə işləri aparırdılar və güya ki, hakimiyyətə göstərmək istəyirdilər ki, güya biz hakimiyyəti qoruyuruq. Əslində isə onlar öz şəxsi mənafeləri üçün eləyirdilər ki, güya bu ilə nüfuz qazansınlar hakimiyyət qarşısında və öz çirkin əməllərini, o korrupsiya sxemlərini gizlətsinlər. Eldar Mahmudovun əməllərini hamı bildi. Zakir Qaralovun, Rüstəm Musubovun, onun əl altılarının əməllərini onlar işdən çıxandan sonra hamı bildi. Hansı mülkiyyət sahibidirlər, hansı əmlakı şeyliyiblər, nə qədər qanunsuz işlər görüblər. Bunlar hamısı məlum oldu. Biz isə buna o vaxt deyirdik. Yəni, məhkəmələr həmin sifarişi, əgər məhkəmələrdən biri heç olmasa qanunun aliliyini rəhbər tutsaydı, əlbəttə bu qərarlar ləğv olunacaqdı. O məhkəmələrdən. Lakin hamısı o siyasi sifarişə əsas tutaraq, demək o qərarı mənim banka hesabına həbs qoyulması haqqında qərarı qüvvədə saxladılar. Biz də bundan sonra əvvəlcə demək təşkilatın banka hesabına qoyulmuş qanunsuz həbsdən, sonra isə mənim banka hesabına qoyulmuş həbsdən o cümlədən də ölkədən çıxışıma qoyulmuş qadaladan demək şikayət verdi Avropa məhkəməsinə. Demək o akt nəticəsində hansı ki vergilər hazırlanmışdı Maliyyə Nazirliyi, Vergilər Nazirliyi mənə əlavə vergi hesabladılar və mən də bunu ödəməkdən imtina elədim, çünki qanunsuz idi, açıq-açıq aşkar. Lakin mən də ödəmədiyim üçün demək, ölkədən çıxışıma ikinci qadağanı da vergilər qoydu. Güya biri az idi, o ilə bəlkə də çıxa bilərdim güya ki. Axırda vergiləri ödəməyə məcbur oldum, çünki narahatçılıq yaradılırdı müəyyən miqdarda. Ona görə ödəməyə məcbur oldum və göndərdik Avropa məhkəməsinə. Avropa məhkəməsində də təqribən bir 3 il bundan qabaq kommunikasiya başladı. Həmin kommunikasiya üçüncü tərəf kimi, yəni belə bir institut var Avropa Məhkəməsinin işlərində. Üçüncü tərəf kimi bir çox beynəlxalq təşkilatlar qoşuldular, rəy verdilər. Tanınmış beynəlxalq təşkilatlar idi, hüquq müdafiə təşkilatları. O cümlədən də beynəlxalq hüquqşünaslar komissiyası var, belə deyilən böyük bir beynəlxalq, bütün dünya ölkələrini demək olar ki, əhatə eləyən. Onlar da qoşuldular həmin şeyə. Və rəy verdilər bu işlə bağlı, hüquqi rəy verdilər və həm də ki, mənə dəstək oldu Londonda bir qrup vəkil var. Onlar çox ixtisaslaşıblar şeydə, Avropa Məhkəməsi ilə işdə. Onlar təşəbbüs göstərdilər, baxmayaraq ki, bizim özümüzün də təcrübəmiz var. Lakin o hesab elədi ki, olan da işdə cəlb olunması yaxşı olardı. Yəni, beynəlmələrə düşərdi bu iş. Elə də oldu. Düşünmək olardı ki, Zakir Qaralov bandası vəzifədən gedəndən sonra hansısa bir dəyişiklikləri olacaq. Məsələn, köhnə işlər qaldırılacaq, köhnə o işlərə, haqsız qərarlara xitam veriləcək. Lakin bu olmadı. Və təsəvvür edin ki, Zakir Qaralovun 2014-cü il 22 apreldə qaldırdığı cinayət işi ilə istintaq müddəti cəmi 11 aydır. Çünki az ağır dərəcəli, kateqoriyalı cinayət işidir. Mən 16-cı ildə, 17-ci ildə məhkəmə müraciət edirəm ki, götürün də mənim ölkədən çıxışma qadağanı, götürün banka hesabından həksi eləmədilər bunu. Dedilər ki, həmin qərar var, istintak gedir. Prokuror gəlib deyirdi ki, istintak gedir, ona görə şey.
Deyirəm, ay prokuror, sən axıl hüquqşünassan, sən bilirsən ki, qanunda yazılıb ki, nə qədər uzadırsan uzaq, 11 aydan o yana keçməməlidir. Də? Bəs nə tər olur? Əsadən, bilirsən, də, vəziyyəti də. Bax, bu qanunlara hörmətsizlik ona gətirdi, çatdırdı ki, Avropa Məhkəməsi dünən eləncə bir qərar qəbul elədi. Ən dövlət üçün, hökumət üçün, hələ bizim hamısımız üçün biraz belə deyək də, bizim pismizə gələn odur ki, hərçən ki, biz buna çalışırdıq, o həmin işlərdə konvensiyanın 18-ci maddəsinin pozuntusunun tanınmasıdır. 18-ci maddə bütün ölkələr üçün çox ağır maddədir, Avropa ölkələri üçün. Çünki 18-ci maddə o deməkdir ki, hökumət bilə-bilə hüquqdan su istifadə eləyərək demək, bu adama qarşı ya quruma qarşı hansısa hüquqi təqib tətbiq edib. Bilə-bilə. Yəni bir çox məhkəmə qərarları tutaq ki, ləğv oluna bilər ya pozuntu kimi tanına bilər. Ancaq bu məhkəmə səhvi də ola bilər də. Ancaq 18-ci maddə o deməkdir ki, bu dövlət bilə-bilə bunu edir. Onu da deyim ki, 18-ci maddə üzrə biz Azərbaycan dövləti rekordsmendir. Demək, haradasa indiyə qədər Avropa Məhkəməsinin tərəfindən indiyə qədər cəmi 24 ya 25 işdə 18-ci maddənin pozuntusu tanınıb. 24 ya 25. Əsəbəm əlim, mən bir sual da vermək istəyirdim sizə ki, bax, siz öz işinizdən əlavə də Azərbaycandan Avropa İnsan Hüquqlarına müraciət edən insanların şikayətlərinə də baxırsınız, onların işini də orada həll edirsiniz. İndiyənə qədər şikayət edən çoxdur mu Azərbaycandan sizə bu müraciətlərdən gördüyünüz qədər? Mən əlbəttə o dəhki ifadəmi yekunlaşdırmaq istəyirəm ki, indiyə qədər Avropa Məhkəməsi tərəfindən 24-25 işdə 18-ci maddələrinin pozuntusu tanıyıb da Azərbaycana payinə düşən hər hansı 17-18 işdir. Təsəvvür edirsiniz. 47 ölkənin içərisində tanınan 24-25 işdən 17-18 Azərbaycanın üstünə və bu da davam edir. İndi qayıdıram sizin bu sualınıza. Hər il Avropa Məhkəməsi müraciətlərin statistikasını göstərir. Və adam başına düşən şikayətlərin sayına görə Azərbaycan lider ölkələrdən biridir. Və bu, məsələn, götürürlər 10 min nəfərin düşən şikayətlərin sayı da. Konkret rəqəm neçədir? İndi mən dəqiq yadımda deyil, çünki hər il o dəyişilir. Məsələn, indi pandemiya, keçən il pandemiya dövrü idi. Yəqin ona görə biraz şey az idi. Haradasa mən bilən 300 idi, neçə idi. Ancaq indiyə qədər isə 20 minə yaxın şikayət gedir də. 2001-ci ildən açandan ki, biz Avropa Şurasının üzvüyük. Bu, böyük rəqəmlərdir. Məsələn, tutaq ki, Almaniya kimi, İngiltərə kimi, Fransa kimi əhalisi böyük olan ölkələrdən qarşı ildə məsələn, 5, 6, 7 qərar çıxırsa, Azərbaycana qarşı ildə bəlkə bir 100-ə yaxın qərar çıxır. Təsəvvür edirsiniz fərqi. Böyük rəqəmdir, böyük. Bu, o deməkdir, ki, Azərbaycanın hüquq sistemində böyük nöqsanlar var. Azərbaycandan şikayətlər əsasən hansı istiqamətdədir, əsəbəm mənim? Demək, əvvəllər, məsələn, pandemiya dövründən əvvəl o şikayətlərin içərisində sərbəst toplaşma ilə bağlı şikayətlər çox böyük sayda idi. Yadınızdadır da, məsələn, hər toplantı zamanı icazəlidir, icazəsizdir, onlarla insan tutulurdu və inzibati qaydada cəzalanılırdı, ya sutqalıq olurdu, ya inzibati. Və qərarlar, Avropa Məhkəməsində qəbul elədiyi qərarların içərisində mən fikrimcə
sərbəst toplaşmanın pozuntusu ilə bağlı qərarların sayı daha çox istənilir. Sonra jurnalistlərə aid olan ifadə azadlığının pozuntusudur. Bilirsiniz də, ölkədə çoxlu sayda jurnalistlərə qarşı təqiblər olmuşdur. Və son illərdə də bir neçə ildə daha çox şikayətlər mülkiyyət hüququnun pozuntusu ilə bağlıdır. Bu birincisi Bakıda, xüsusilə Bakıda aparılan söküntü işləri ilə bağlıdır. Qış bulvarıdır, Sovetskidir, digər yerlərdə söküntülər ilə bağlıdır. Obyektlərin söküntüsü ilə, mülkiyyətdə olan obyektlərin əvəzini vermədən, ödəmədən. Bu bütün yerlərdə var, Sumqayıtın özündə də var, rayonlarda da var. Ancaq Bakıda bilirik ki, bu daha çox idi. Yəni, bunlar idi əsasən. Yəni, deyirəm, son vaxtlarda mülkiyyət hüququnun pozuntusu daha geniş. Əsəb əməm, çoxdandır hüquq sahəsində olan bir şəxs kimi, ümumiyyətlə, bir xarici ölkəyə gedib gələn bir insan kimi Azərbaycan hüquq məhkəmə sistemini başqa ölkələrlə necə müqayisə edərdiniz ədalətlilik baxımından? Bilirsiniz, elə tutaq ki, hər hansı bir ölkəyə qarşı Avropa Məhkəməsinin çıxartdığı məhkəmə qərarlarının sayı elə həmin ölkədəki o məhkəmə sisteminin keyfiyyətinin göstəricisidir də. Bəl dedim ki, məsələn, Almaniyadır, İngiltərədir, Fransadır, böyük əraziyə, əhali toplumuna malik olan ölkələr haqqında ildə bir neçə ona çatmayan rəqəmlərlə şey eləyir. Ancaq tutaq ki, Azərbaycanda 100-ə yaxın. 70-80 hər il qərarlar çıxır. Özü də ki, dəva da ondadır ki, bu qərarların çoxu, məsələn, qərarların özündə görünür də, bu pozuntular o qədər bəsit baş verir ki, yəni insanlar, o hüquq mühafizə orqanlarının, əməkdaşlarının, məhkəmələrin biganəliyi, məsuliyyətsizliyi açıq-açıqına görünür o işlərdə. Və əlbəttə, həmin adamlar günahkardırlar ki, belə qərarlar çıxır ölkəyə qarşı, dövlətə qarşı, belə qərarlar çıxır. Və bunlara qarşı tədbir görülməlidir. İstəyir hüquq mühafizə orqanları olsun, istəyir məhkəmələr olsun. Məsələn, bizdə məhkəmələr və hakimlər haqqında qanun var. Onun 101-ci maddəsi var. Orada hakimlərə qarşı intizam icraatının başlanmasının əsasları göstərilir. Məsələn, tutaq ki, korrupsiya əməlidir, nə bilim, digər məsələlərdir. O meyallardan da biri həmin hakimin qərarının Avropa Məhkəməsində ləğv olunmasıdır. Belə bir var norma. Ancaq indiyə qədər Azərbaycanda tətbiq olunmuyor. Bu da həmin hakimlərə imkan yaradır ki, o pozuntuları yenidən təkrar-təkrar eləsin, töyrətsinlər və Azərbaycana qarşı olan işlərin sayını artırsınlar. Əsəb əməlim, Avropa İnsan Hüquqları Məhkəməsinin çıxardığı qərarların Azərbaycanda icra vəziyyəti nəyə dolur? Onlar normal həyata keçirilirmi? Bu çox ciddi problemdir və Azərbaycan da ona görə bu məsələdə də daim tənqid olunur. O cümlədən Avropa Şurasında, Avropa Şurasının Nazirlər Komitəsində, hansı ki Avropa Məhkəməsinin qərarlarının icrasına məsuldur, nəzarət edir. Demək, Azərbaycan Avropa Məhkəməsinin çıxartdığı qərarların ancaq maliyyə hissəsini icra edir dərhal. Kompensasiyaların ödənişində problem yoxdur, indi problem yoxdur. Bir müddət bundan qabaq yaratdılar, bir 2-3 il problem oldu. Demək, ərzəçilərin illa ki, siyasi motivli olan işlərdə kompensasiyaların ödənişini hökumət dayandırmışdı. Lakin gördü ki, bu ona qarşı çox böyük bir cəhbə açır. Beynəlxalq təşkilatlardır, Avropa Şurasıdır. Ona görə icra eləməyə başladı. Xüsusilə nəzərə alaraq ki, Azərbaycan dövlətçiliyi üçün bu böyük çətinlik yaradmır da. Çünki pul var, büdcə var, neft pulları var, ödəmək çətin deyil, bundan örtüdə
öz nüfuzuna bəzərə vurmağa zərurət yoxdur. Ancaq mahiyyəti üzrə qərarlanan icrasında çox böyük problemlər var. Məsələn, götürək ki, konvensiyanın 6-cı maddəsinin pozuntusu, yəni ədalətli araşdırma hüququnun pozuntusu, bir də ki, xüsusilə 18-ci maddə varsa həmin qərarda, bu tələb edir ki, həmin işə yenidən baxılmalıdır. O qərar qüvvəyə mindikdən sonra 3 ay müddətində hökumət o qərarlara baxıb yeni qərarlar qəbul etməlidir. Lakin indiyə qədər mənim yadıma düşən hardasa ola bilsin ki, ən çoxu bir 10 iş ola bilər ki, orada hökumət bu tələbə riayət edib, işə yenidən baxıb və yeni qərar qəbul edib. Bəzən isə yenidən baxır, ancaq köhnə qərarı da yenə qüvvədə saxlayır. Məsələn, Əli İnsanova barəsində olan Avropa Məhkəməsinin qərarına Azərbaycanda baxıldı yenidən, ancaq köhnə hökum yenidən qüvvədə saxlanıldı. Yəni, beləncə bir variantdır istifadə edirlər. İndi məhkəmə qərarlarının icra olunmaması haqqında məlumatlar Avropa Məhkəməsinin saytında yerləşdirilir. Avropa Şurasının saytında yerləşdirilir. Nazirlər Komitəsinin saytında yerləşdirilir. Və bunu da bir çox mütəxəssislər, beynəlxalq ekspertlər hamısı tanış olurlar bu məsələlərlə. Və orada da ən çox icra olunmayan qərarlar məhz Azərbaycanın payına düşür. Bu, dövlətin imicinə böyük zərbədir. Bu təkcə hüquqi məsələ deyil, bu siyasi məsələ deyil, bu iqtisadi məsələ deyil. Niyə üçün? Biz dəfələrlə demişik, dövlət məmurları ilə görüşlərimizdə də demişik, hüquq mühafizə orqanlarının əməkdaşları ilə görüşlərdə də demişik ki, bu hüquqi məsələ deyil təkcə. Bu, məsələn, tutaq ki, hər hansı bir dövlət Azərbaycanla münasibətləri sıx eləmək istəyirsə, o əvvəlcə baxır ki, Azərbaycan nə tər partnördür, necə partnördür, öz hərəkətlərinə məsul olanmı, cavab vermək qabiliyyətində olanmı dövlətdir. Bundan ötürü də beynəlxalq təşkilatların hesabatlarına baxır, beynəlxalq məhkəmələrin qərarlarının icrasına baxır. O açır Avropa Şurasının Nazirlər Komitəsinin saatini, görür ki, Azərbaycan ən məsuliyyətsiz bir ölkədir. Qərarlar, məhkəmə qərarlarını icra eləmir. Həmin dövlət də fikirləşir ki, mən bu ilə sıx siyasət qoysam, sabah icra cıvallıq eləsəm, mən bunu məhkəməyə versəm, bu məhkəmə qərarını onsuz da icra eləməyəcək. Ya tutaq ki, investisiya, Azərbaycana investisiya qoymaq istəyən hər hansı bir şirkətlər, xarici şirkətlər. Məsələn, açırlar, baxırlar ki, öyrənirlər. Əlbəttə, Azərbaycana gəlməmiş milyonlar qoymamış, əvvəlcə Azərbaycan barədə məlumatlar toplayırlar. Baxırlar ki, Azərbaycanda müstəqil məhkəmə sistemi varmı? Hüquq mühafizə sistemi nə tərdir? Hüquq sistemi nə tərdir? Dövlət özü məhkəmə qərarlarına necə yanaşır? Görəndə ki, Azərbaycan icra eləmir məhkəmə qərarlarını. Ona görə əlbəttə daha investisiya qoymaqdan çəkinirlər. Halbuki bizim üçün bu investisiyalar indi bizə çox lazımdır. Əsəb almalım, məhkəmələrin ədalətsiz olduğunu qeyd edirsiniz. Ölkədə hüquq mühafizə sistemini bəyənmirsiniz. Ancaq hökumət adətən bu hüquq məhkəmə sistemində islahat aparılın deyir. Sizin fikriniz islahat aparılın bu sistemdə? Bilirsiniz, islahatın görməmək ədalətlə mümkün deyil. Yəni, bu daha çox, elə deyək, maddi texniki sahənin islahatlarına yönəlir. Bu nə deməkdir? Tutaq ki, məhkəmələr üçün yeni binalar tikilir, ya hüquq mühafizə orqanları üçün yeni binalar tikilir, texniki təminatı yüksəlir. Onlar üçün yaxşı iş şəraiti yaradırlar, maaşlarını yüksəldirlər, sayını artırırlar hakimlərin, köməkçilərinin, katiblərin və bu əlbəttə bir vəkil olaraq bizə də xoşdur, rahatlıq gətirir. Çünki tutaq ki, indi hökumət portalında
elektron məhkəmənin yaradılması, fəaliyyəti bizə müəyyən miqdarda belə yüngüllük gətirir fəaliyyətimizdə, vaxtımıza qənaət olunmasına, digər məsələlərdə də köməkli edir. Lakin çox təəssüf ki, mahiyyət hələ ki, ciddi surətdə dəyişilmir. Müəyyən dəyişikliklər var. Məsələn, tutaq ki, vəkil dostlarımız indi hərdən Facebook-da yazırlar ki, mən bəraət aldım, mən bəraət. Görürsünüz, yazması elə özü göstəricidir də, vəkilin yazması ki, mən bir gün uğur əldə elədim, bəraət aldım. Bu o deməkdir ki, bəraətin alınması bizdə müşkül bir məsələdir. Düzdür, indi biraz sayı artıb, ancaq bir, bu böyük bir yenili şeydir, xəbərdir. Görürsünüz, böyük bir sevincdir ki, biz getdik bir işdə bəraət aldıq. Ona görə də ona gətirdim ki, məsələn, şeydə ki, belə məsələlərdə bəraət verilməsində, sonra açığı deyim ki, məsələn, hesab edirəm ki, elə siyasi sifarişlər hələ də qalır, öz gücündədir. Mən bilmirəm, indi bu hökumətin bir siyasətidir, yoxsa ayrı-ayrı məmurların törətdiyi əməllərdir. İndi bilirsiniz, şey gedir, məhkəmə prosesləri gedir, məsələn, mən dünən iştirak edirdim. Milli Məclisin qarşısında olan toplantı ilə bağlı məhkəmə prosesləri gedir. 37 nəfəri mühakimə edirlər. Biz qələbə çalmış xalqı, o insanlar əməllərində tutaq ki, hələ ki, hesab edirim bir vəkil kimi prosesdə göstərir ki, cinayət məsuliyyətinə cəlb olunmaq üçün əsaslar yoxdur. Ancaq gedir bu. Bu, hesab edirəm ki, yol verilməzdir. Və biz hələ, hesab edirsiniz ki, sifarişdir bu iş? Bilirsiniz, hüquqi məsələ deyil. Yəni, mən hesab edirəm ki, indi gedən o proseslər hüququn çərçivəsindən çıxır. Çünki açıq aşkar, əgər tutaq ki, sübut yoxdursa, adamın ittiham olunması üçün, ancaq o ittiham olunur, məhkum olunur da, burada artıq digər fikirlər, rəylərə gəlirsən də. Mən çox arzu eləyərdim ki, bax, beləncək, bilirsiniz, vaxtı ilə Azərbaycana rəhbərliyində olmuş və bu siyasətin, yəni, belə deyək, antidemokratik siyasətin aparılmasının təşkil eləmiş, rəhbərliyi eləmiş, tutaq ki, Ramiz Mehdiyevdir, onun dəstəsidir, Zakir Qaralovun bandasıdır, Eldar Mahmudovun bandasıdır. Bunlar özləri geçsələr də hələ ki, o qoyduqları qaydalar. Məsələn, bir gün hələ mənim bank hesabımda, şəxsi bank hesabımda həbs qoyulur. Mənim rəhbərliyi elədiyim təşkilatın hesabında banka. 7 ildir. Hansı hüquqdan danışmaq olar? Axı, bu hüququ deyil. Əgər hüquq sistemi işləsəydi, hamıya eyni dərəcədə yanaşsaydı, mən əminəm ki, onda onları özləri ləğ eləyib, məhə çağırıb üzr istəməli idilər ki, bağışda səni bu qədər incitdik, neçə ildir, qanunsuz olaraq sənin və təşkilatının üzərində. Bu yoxdursa, mən hesab edirəm, demək, o islahatlar hələ də səmərəli deyil. Üzr istəyirəm, dediniz ki, hələ də Zakir Qaralovun, Ramiz Mehdiyevin qoyduğu qaydalar qalır. Bəs yeni baş prokurorun özünün qaydası, özünün sistemi necə işlək deyilmi? Dediyim kimi, bilirsiniz, bəzi işlərdə, məsələn, tutaq ki, mənim oğlum da vəkildir də. Bugün gəldi, dedi ki, məsələn, narkotik satışı ilə bağlı bir cinayət işində bugün bəraət alıb. Bilirsiniz, o qədər sevincinə dedi, onun yerinə mən də sevindim. Məsələn, tutaq ki, 3 il, 4 il bundan qabaq, narkotik satışında bəraəti ağla gətirmək mümkün deyildi. Çünki açıq aşkar həmin adam mütləq həbsə gedəcəkdi, əgər sübut da olmasaydı. İndi görünür ki, müəyyən miqdarda dəyişilib, dəyərlər dəyişilib, görüntülər dəyişilib,
yanaşma dəyişilib və belə işlərdə, tutaq ki, adi kriminal işlərdə, əgər sübutlar yoxdursa, görürsən ki, bəraət almaq mümkündür. Bu çox yaxşı haldır. Biz bir vətəndaş olaraq, bu ölkənin bir vətəndaşı olaraq, bir vəkil olaraq, əlbəttə istəyirik ki, qanunun aliyyəti təmin olunsun. Kimin günahı yoxdursa, məsuliyyətdən cəlb olunmasın. Ancaq o adamlar cəlb olunsunlar ki, onlar hansısa bir əməli törədiblər. Həqiqətən cinayətkardılar yəni. Bəli. Ancaq mən dediyim bir misal çəkdim də o şeyin Milli Məclisin qarşısında keçəyim. Mən istintaqdan o proseslərin üstündəyəm. İndi məhkəmə prosesi tam qutarmıyor da ailə qabaqda ali məhkəmə var. Məsələn o hamısını keçəndən sonra biz tam bu barədə danışa biləcəyik. O iş artıq Avropa məhkəməsindədir bir hissəsi də. Və əminəm ki, orada da o pozuntular gözünə görünəndir deyə yəqin ki, tanınacaq da. Ancaq nə üçün bugün bax buna imkan veririk də bu pozuntuların mövcudluğuna? Bunlar axı hamı bilir ki, burada həmin o deyilən əməllər yoxdur, deyilən hərəkətlər yoxdur. Bu, hüquq sistemindən kənara çıxır. Ona görə də bilirsiniz, hələ ki, bir gənə deyirəm, vətəndaş kimi, bir hüquq şünas kimi, bu gedişata sevinsən də, islahatların gedişatına da, onları qiymətləndirsən də, hesab edirəm ki, çox zərif addımlardır hələ ki, çox xırda addımlardır. Bunu o qədər bizdə çatışmamazlıq var ki, məhkəmə hüquq mühafizə sistemində, onlar iri addımlarla gedmək lazımdır ki, tez bir zamanda insanların məhkəməyə etimadı artsın, hüquq mühafizə orqanlarına etimadı artsın. Biz ancaq bunu arzulayırıq və bir gün, əgər biz məhkəmələrdə çıxıb, hansı müdafiəni həyata keçirdirik. Ya tutaq ki, Avropa məhkəməsində işə olur. Bəziləri, onu da deyim ki, bəziləri xüsusilə məlumlar hesab edirlər ki, Azərbaycanı Avropa məhkəməsinə vermək bu pis əməldir. Vətəndaşlığa çıxmayan bir əməldir. Dövlətin imicinə zərərdir. Dövlətin imicinə o ərzəçi vurmur, hansı ki şikayət edir. O vəkil vurmur, hansı ki o şikayəti tərtib edir. O pozuntunu törədən vurur. Məhkəmədir, hüquq mühafizə orqanıdır. Onlar vururlar dövlətin imicinə zərbəni. Onlar elə eləyirlər ki, Avropa Məhkəməsi bax beləncə qərarlar çıxardı. Bunun qarşısını əlbəttə almaq lazımdır. Biz də o məhkəmə qərarlarının çıxmasına nail olmaqla istəyirik ki, Azərbaycanda məhkəmə sistemi tez təkmilləşsin. Hüquq mühafizə sistemi tez təkmilləşdi. Onu da deyim ki, Avropa məhkəməsi, indi Avropa dövlətinin məhkəməsi ən ədalətli məhkəmə sistemləri sayılır da. Məsələn, tutaq ki, prezident özü Şəki məhkəmə kompleksini açanda, mən onun çıxışına baxdım onu. Dedi ki, Avropa dövlətlərinin etiraf eləyək ki, Avropa ölkələrinin məhkəmələri hüququn aliliyi sayəsində daha möhtəşəmdir. Biz də uyğunlaşaq da, həm də nə üçün möhtəşəmdirlər onlar? Çünki onlar Avropa Məhkəməsinin qərarı onlar üçün bir dayaq nöqtəsidir ki, onlar öz sistemini təkmilləşdirirlər. Avropa Məhkəməsinin hüquq hüquq sisteminin təkmilləşməsi məhz Avropa Məhkəməsinin qərarları əsasında həyata keçirilir. Bir çox ölkə, məsələn, Fransada konvensiya, Avropa konvensiyası milli qanunvericiliyin bir hissəsidir. Yəni, məhkəmələr konvensiya əsasında qərar çıxartırlar, milli məhkəmələr. Ancaq bizdə hələ Avropa Məhkəməsinin prezidentini hələ ki, məsələn, çox az tətbiq edirik. İndi düzdür, məhkəmə qərarlarında adı çəkilir müəyyən prezidentlər. Yəni, gənə deyirəm, biz çalışmalarımızla istəyirik ki, bax, nə üçün hökumət gözləyirdi ki, Avropa Məhkəməsi qərar çıxarsın? Hökumətin xəbəri var idi ki, belə bir qərar çıxacaq. Çünki 3 il bundan qabaq dediyim kimi kommunikasiya olub. Bilirdilər ki, səhvdirlər.
Bunu düzeltmək olardı da. Məsələn, tutaq ki, yarım il bundan qabaq, bir il bundan, iki il bundan qabaq o həbsləri götürmək olardı. Ki, şeydir də, məhkəmə öz qərarında qeyd eləsin ki, heç olmasa bu şeylər götürülüb artıq. Məsələn, mən ölkədən çıxışıma qadağa 2019-da götürüldü. 2014-dən 2019-da qədər qüvvət oldu. 2014-də özləri götürdülər. Çünki o zaman Avropa Məhkəməsinin çoxlu sayda qərarları oldu. Jurnalistlər, hüquq müdafiə təşkilatının rəhbərləri var idi. Onların ölkədən çıxışına olan qadağalarla bağlı qərarlar qəbul elədi. Və hökumət də başladı onları götürməyə. Və o cümlədən də məndən götürdülər. Və mən də bu barədə Avropa Məhkəməsinin məlumat verdim ki, məndən artıq götürülüb. Yəni, bunu nəzərə alırsınız. Ancaq Avropa Məhkəməsi nəzərə aldı ki, 2014-dən 2019-a qədər demək, məndə o qadağa olub. Özü də ki, orada da, qərarda da qeyd edilir ki, məsələn, hesab edir ki, məhkəmə hesab edir ki, mənə qarşı olan o təqiblər məhz mənim hüquq müdafiə fəaliyyəti ilə məşğul olmağımla bağlıdır, insan hüquqlarının müdafiəsi ilə bağlıdır. Yəni, sözün qısası yenə deyirəm, bizim çalışmamız fərdi məsələ deyil. Bu çalışmamız ona yönəlib ki, ölkədə demokratik dəyərlər, insan hüquqları bərqərar olsun, qanunun aleyhi bərqərar olsun. Görürsünüz, bizim ofisin üstündə də yazılıb. Qanunun aleyhi resurs mərkəzi. Yəni, biz qanunun aleyhi uğrunda çalışırıq və nə qədər nail oluruq, bunu indi yəni, əhali görür, insan, cəmiyyət görür. Çox sağ olun, Əsəb Əlməlim, təşəkkür edirəm.